Adam var, açır reski gəlir yaxına. Olmaz. Qapısını açdım, biraz buraxdım, havası çıxır. Bu tam basılı olanda havası çıxmır. Amma qapısı aralı olanda havası çıxır. Biraz havası çıxandan sonra açırsınız azca. Tam çıxır havası, ondan sonra açırsınız. Ki o par sizin sifətinizə vurmasın. Tərəvəzdir, tərkibində su var. Ətdir, tərkibində su var. Yəni desert də eləyəndə fərq eləmir. İstər-istəməz parlanma olur. Ona görə onun içindəki isti par pis yandırır, çən belə yanıq. Ona görə hə, həmişə ehtiyatını saxlayırsınız elə şeylərdə ki, yandırmayasınız. O şey təhlükəsizlik qaydası gedir də. Dərəcəsini qoyuruq uşaqlar. 20 dəqiqədə qoyuruq 180-da. 170-180 arası. Duxovka var 170 qoyursan 180 istilik verir. Duxovka var 180 qoyursan 170 istilik verir. Onu işlədikcə tuta bilirsiniz siz. Yəni 5 dəqiqə gec çıxa bilər, 5 dəqiqə tez çıxa bilər, o normaldır.